Dostlar, hər vaxtınız xeyir olsun. Gününüz xeyirli, uğurlu. Hər kəsi salamlayıram. İlk öncə hər kəsə təşəkkür edirəm ki, kanalımı izləyir, kanalıma dəstək edir. Dostlar, demək, mən suallara cavab olaraq yenə bir video çəkmişəm. İzləyicilərim suallar verirlər. İstəyirəm ki, sualları cavablandırım. Demək, suallardan biri qeyd olunub ki, məndə təkər 16-lıqdır. Disk 16-lıqdır. Bunun 15-liklə nə fərqi var və nə cür ziyanı var? Demək, dostlar, 15-lə 16-lığın arasında heç bir fərqi yoxdur, yəni maşının ziyan barəsində. Sadəcə olaraq 15-də benzin biraz ekonom olur, 16-da biraz çox içir. Yəni 15-ə baxanda benzinin çox içir. Yəni o da deməkdir ki, indi ekonomiyadan biraz yuxarı gəlir. Sonra sual verirlər mənə. Svetiyalar haqqında suala verirlər. Svetiyalar, dostlar, yenə dediyim kimi iridium yazılan alın üstündə iridium yazılsın. Svetiyanın baş hissəsində qırmızı hərflərlə iridium yazılır. Əgər kim istəsə belə deyək də Cəlloğluna yaxınlaşa bilər. Babəkdə Cəlloğlu mağazını var, onlarda var. Yəni mən onlardan istifadə eləmişəm. Sadəcə olaraq belə idealdır, yəni üstündə qoymuşam, bir müddət sürürəm və xeyli axtı sürürəm, heç bir problem yaşamamışam. Sonra mənə sual verirlər, dostlar, kondisioner barəsində, yəni yay mövsümü olduğuna görə, hamı yay mövsümünə uyğun kondisioner barəsində. Demək, izləyicilərimə biri yazıb ki, kondisionerə qaz vururam, bir həftədən sonra başlayır qaz qutarır, düzgün qaz vurmurlar, düzgün nəsə. Siz, dostlar, kimdə də belə bir problem varsa, aparsın, yoxlatırsın birinci kondisionerin xəttini, kondisionerin, belə deyək də, haradasa bəlkə buraxan yeri var, ona görə buraxır, yəni bu elə-belə uça bilməz. Ya da ki, kimsə sizə aladıb az vura bilməz. Çoxlar deyək ki, az vurur, az vururlar, nə bilim nə, belə başlarımız çıxmır, bizə aladılar, elə bir söhbət ola bilməz qətiyyən, yəni. Heç kimi aldatmaz. Sonra sual verirlər rulovoy kolonka barəsindəki. Rulovoy kolonka dağılanda yığmaq mümkündür. Bəli, qardaşlar, yığırlar. Yəni, onu da sadəcə olaraq bilmək lazımdır. Haradadır? Yəni, dedim, May Avtoservisdə yığırlar. Bir də ki, Dilavər ustanın yanında yığırlar, Əhməddidə. Orada onların rulovoy kolonkanı tam bərpa edirlər. Sonra, dostlar, mənə suallar verirlər. Çox bir maraqlı bir sual mövzudur və yaxud soruşdular məndən. Çox xoşum gəldi. Demək, dostlarımızdan biri soruşur ki, motorxanaya motorun yağını dabafqa eləyəndə çox dabafqa eləmək olar, olmaz. Yox, çalışın. Az ola bilər, amma artıq ola bilməz. Yəni, artıq çalışın, artıq yağ tökməyin. Sonra sual verdi ki, mən bir dəvdə video çəkmişəm, maşında antifriz azalırsa, yəni nədən ola bilər? İsti aylardır, ola bilsin qızma ilə, ola bilsin ki, buxarlanma ilə itir, ona su dabafqa eləmiyorlar, yox, su artırma olmaz, amma ona siz distilizovunlu olmuş su kimi tökürsünüz, belə deyək də, akkumulyator suyu kimi qələmi verirlər. Çoxları elə sayı tanıyır, bilir. Akkumulyator suyu kimi qələmi verirlər. Hə, o akkumulyator suyu olan dabafqa eləmək olar. O da ziyanı yoxdur. Yəni, belə deyək, 2 litr, 2 litr yarıma qədər dabafqa eləsəz, heç bir ziyanı yoxdur. Sadəcə olaraq, çalışdığımız qədər antifrizi belə deyək də, tam orijinal, tam şəkildə antifriz olmağını təmin edin. Sual verirlər mənə, sual verirlər ki, qış ayında, yay ayında 5-30 tökmək nədir düzgündür? Dostlar, onu mən deyə bilmərəm, inşallah ustaların yanına gedərəm, motor yağ dəyişmək ustalarının yanına belə bir video çəkəcəm inşallah gələcəkdə. Çox maarifləndirici videolar çəkəcəm, sadəcə olaraq gözləyirəm ki, kanalımda abunələrin sayı çoxalsın, ondan sonra inşallah maraqlı belə bir çəkəcəm. Sonra sual verirlər ki, yenə də gəldik, çıxdıq eyni mövzu üzərində benzin bak sual verirlər ki, benzin bak dəyişiləndə nətər olur ki, belə deyək də, açdın, çıxartdın, dəyişin. Yox, benzin bakın
belə deyək, baş tərəfi kəsilir, benzin bak aksisədən çıxır. Əksəriyyəti belə deyək, dəyişmə səbəblərinin birinci yerdə olanı benzin filtrindən benzin nasoslarının xərəb olması ya benzin filtrinin tutulmasından irəli gəlir. Sonra bir xanım izləyicim var. Çox sağ olsun, maraqlı suallar verir o da mənə. Sual verir ki, rulda gördüyünüz bu multirul düymələri hər hansı bir xərəb olanda onu nəyinə görə xərəb ola bilər? Ola bilsin ki, ya knopkaları xərəb olur, ya da ki, rulun içində lentası var. Həmin o düyməciklərin lentası. Onlar xərəb olur, onu dəyişmək olur. Çoxları xod alır, xod verən işləmir. Ya işləyir, ağır işləyir. Ağır işləyirsə demək o knopkasında nəsə problem var. Rezini və ya özü dəyişilməlidir. Bahalı bir şeydir, 20 manatdır. Və o şey olsa, əgər o xərəb olsa, lenti dəyişilir. Sonra mənə sual verirlər, dostlar. Bu rulda olan multi düymələr və avtopilot barəsində sual verirlər. Mən bir video çəkmişdim. Avtopilotun lentası məndə qırılmışdı, aktiv olmurdu. İzləyicim mənə sual verdi ki, səndə avtopilotun düyməsini basırsan işləyir, amma niyə avtopilot işləmir? Dostlar, onun lentasının içində 10-15 dənə nazik məftil olur. Onun 3-4-ü qırılanda qırılır, avtopilotu aktiv eləyir, amma hərəkət edə bilmir. Və ya on-off düyməsi, yandırıb söndürmək düyməsi aktiv kimi qalır, digər düymələr işləmir deyə o deaktiv olur, işləmir. Ona görə o heyrə olur. Sonra sual verirlər, çox belə maraqlı bir rol barəsindədir. Yəni, bir sual çoxdan verilmişdir, çəkirəm. Mənə sual verirlər ki, siz rolun çoxunu haradan dəyişmişsiniz, ya bu nətər olub belə gəlir. Mən bunu maşın bazarından 25 manat almışam. Rol çıxıldı, gördüyünüz kimi də maraqlı bir şeydir, çıxıldı. Bu tikilir, daxildən tikilə-tikilə belə gedir. 25 manata maşın bazarından almışam, tikməklə birlikdə. Dostlar, çox sağ olun izlədiniz, çox sağ olun dəstəksiniz mənə, çox sağ olun ki, kanalımı izləyirsiniz. Hər kəsə minnətdarlığımı bildirirəm. Növbəti videolarda görüşəndik. Sağ olun.